maska reseplərini qaçırmayın. Yaxşı təhsil görmüş, intellektual, fiziki və mənəvi baxımdan inkişaf etmiş, xoşbəxt uşaqlar yetişdirmək yəqin ki, hər bir ananın və atanın ən böyük arzularından biridir. Amma yaxşı övlad elə yaxşı tərbiyədən başlayır, belə deyirlər. Yaxşı övlad yetişdirmək istəyirsə, əgər bir qadın, bir ana, gərək özü də yaxşı ana olmağı bacarsın. Biz bugün yaxşı ana olmanın sirləri və onun yolları haqqında söhbət açacağıq və buna həm psixoloji, həm mənəvi, intellektual, hətta praktik tərəfdən biz yaxınlaşmağa çalışacağıq və mən böyük məmnuniyyətlə studiyamızın qonaqlarını sizə təqdim eləmək istəyirəm. Zümrüd xanım Dadaşzadə, sənətşünaslıq üzrə fəlsəfə doktoru, Validə xanım Abbasova, Müşfiq Əlil Uşaqlara Yardım İctimai Birliyinin sədri və psixoanalitik Elmir Əkbər. Xoş gəlmişsiniz hər biriniz studiyamıza. Xoş gəldim. Ümumiyyətlə, ilk öncə ondan başlayaq ki, yaxşı ana anlayışı nə deməkdir? Biz hansı anaya yaxşı ana deyirik? Elmir bəkə sizdən başlayaq. Çətin sualı sizə ünvanlamaq istəyirəm birinci. Tərbiyə, yaxşı ana, bunun təbii bir düsturu yoxdur. Yaxşı tərbiyə qeyri-dəqiq elmdir, bizdə belə deyirlər. Və baxır, kimin gözündən baxacaq? Təbii, uşağın gözündən baxsaq, yaxşı ana çoxlu dondurma yeməyə icazə verən, həmişə aşağı düşməyə izin verən, çoxlu yatmağa şərait yaradan bir anadırsa əgər, babanın, nənənin gözündə yaxşı ana uşağının səsi çıxmayan, uşaq bütün günü yatan, yiyən, kök dolu bir uşağı olan bir ana. Ona görə də, yəqin ki, bir obyektiv, bir elmi tərəfdən baxmaqla belə hesab olunur ki, əgər uşaq özünü orta göstərici ilə də belə götürsə, xoşbəxt hesab edirsə və əgər uşağın göstəriciləri və burada maraqlı orasındadır ki, uşağın yəni intellektual, uşağın dərs göstəricilərindən daha çox uşağın sosial, yəni cəmiyyətlə ünsiyyət göstəriciləri əsas götürülür. Əgər bu uşaqda bu normal qaydasındadırsa və üstə gələk qadın özü bir əsəb xəstəliyi tapmıyıbsa bu yaxşı ana rolundan və bu ailə, bu ana, bu tərbiyə yaxşı hesab olunur. Sosial münasibətdir, o nə mənada, yəni onu biraz açıqlama verə bilərik? Var, biz indi insanları ölkəndə var, insanların emosionallığı, duyğuları, hissləri, bu bir tərəfdən də elə adam var zəngindir, elə adam var nisbətən kəsaddır, var intellekt, bu yəni kiminsə intellektual bazasıdır, var dünya görüş, hər şeydən biraz-biraz bilmək, bir də var ki, bilirsiniz, var adam görür ki, həyatda çox ağıllıdır, çox savadlıdır, imkanı, hər şey əladır, amma qoyasız astronomiyadan, yüksək materiallardan, 5-ci elementdən, maddənin 6-cı halından danışa, amma adi bu insan söhbətləri ki var, insanlarla kontakta girmək, kimləsə bizdə deyilər, adama sovuşmaz, əti acı insan. Baxın, bu sosial kontaktları zəif olan insan bunlar nəzərdə tutulur. Yəni, söhbətçi, ünsiyyətə girməyi bacaran insan və bəzən görürsünüz, kim haqqındasa deyilər, uşaqla uşaq kimi olur, böyüklə böyük kimi, təbii bu sosial münasibətlərin ən ideal bir halıdır. Amma bu qədər olmasa da müəyyən qədər bir ətraf özünə çevrə qazanmağı bacarmaqdır sosial kontakt. Və bu uşaqlarda olmalıdır. Əgər biz baxçıya getsək görəcəyik ki, elə uşaq var ki, müəllimlədə, müəllimin də qılığına girməyi bacarır, müəllimdən də əlavə bir iqruşqanı ala bilir, oyuncağı ala bilir oynamaq üçün. Uşaqların da görürsünüz ki, bulkasını da götürür, yer almasın, amma hamı bundan razıdır. Həvəslə qızlar, oğlanlar gətirib buna verirlər. Belə uşaq da var. Elə də uşaq var ki, görürsünüz, gəlir, oyuncağı ilə oturur kənarı, nə özü oynamır, nə heç kimə vermir. Görürsünüz, yeməyini gətirir, özü oturur, tək kənarda oturur, ya yeyir, ya yemir. Heç ümumi süfrə arxasında oturmaq istəyir. Bu artıq sosial kontaktları zəif bir uşaq hesab. Bu ana deməli öz uşağını tərbiyə edərkən fikir verməli, əhəmiyyət verməli olduğu istiqamətlərdən biridir. Ümumiyyətlə, ana öz uşağını, yaxşı ana öz uşağını hansı istiqamətlərdə inkişaf etdirməlidir? Sevinç xanım, əslində qalsa doğrudan bu çox önəmli bir məsələdir. Çünki cəmiyyətdə keyfiyyət sıçrayışı həyata keçirmək istəyirsənsə, doğrudan da bax bu ana uşaq məsələlərinə birinci növbədə önəmli yetirilməlidir, diqqət yetirilməlidir. Çünki bax cavanlığa, uşaqlığa nə qədər çox investisiya qoyularsa, bax doğrudan da bu özünü sonra göstərəcək. Və əslində qalsa biz hərəmiz öz sahəmizdə bir mütəxəssisi və yəqin bugün mən saatlarla sizinlə musiqi haqqında da, sənət haqqında da danışa bilərdim. Amma yaxşı valideyn olmaq dərslərini bizə keçmirlər də. Yəni, bu hər dəfə bir fərdi surətdə baş verir. Bir dənə də yaxşı atalar misalı var ki, nə əkərsən, onu da becərərsən.
Ona görə mən düşünürəm ki, ana özü öz nümunəsi ilə birinci növbədə ana özündən başlamalıdır. Yəni onun o övladı, onun bilavasitə evdə yaratdığı atmosfer, onun uşaqla doğrudan da bir kontakta girmək bacarığı, onunla dost olmaq iqtidarı, bunlar çox vacib məsələlərdir. Bilirsiniz, mən bu verişə gəlməmişdən öncə bir yaxşı sovet filmi var idi, bu Rostovskinin Bazar Ertəsinə Cəndə Yedikəkəli. Orada yaxşı bir formu vermişlər. Əslində qalsa, mənə elə gəlir ki, siz düz dediniz, düstur tapmaq çətindir. Yəqin o düsturu tapan adama axıda bir Nobel mükafatı da vermək olardı. Amma hər halda orada çox qısa bir cümlə yazır da, səadət, verişimizin da adı səadətdir, eləmi? Deməli, səadət haqqında. Deyir ki, insanlar bir-birini başa düşəndə onda doğrudan səadət olur. Yəni, bu çox qısa bir formuldur. Səadət və qısa. Bəli, bu başa düşmək, bax, uşaqla mənəvi rabitə yaratmaq, aha, onun maraqlarına nüfuz etmək bacarığı, onun o söhbətlərinə diqqət yetirmək, onun problemlərinə, qoy kişicik olsun problemlərinə diqqət yetirmək, bu çox vacib bir şeydir. Sən gərək birinci növbədə evdə yoldaş olasan, dost olasan uşağa. Bu çox, onun o aləminə, bilirsiniz, bir dənə də bir cəhət var, biz hamımız istəyirik bir valideyn kimi bizim uşaqlar medalçı olsunlar, bəlaçı olsunlar, bəlaçı olsun. Mən özüm də elə bir ana olmuşam, yəqin mənim qızım baxırsa verilişə, deyəcək ki, düz deyir, yəqin mən sözümün həqiqət olduğunu təsdiqləyərdi. Lakin mən hərdən düşünürəm, axı, nə üçün biz gərək, biz uşaqları olduğu kimi qəbul etməliyik. Bilirsiniz, birinci növbədə onların bütün çatışmazlıqları ilə, onların müsbət cəhətləri ilə, bax, yəni, onların qarşısında bu böyük tələblər qoymaq lazımdır, şübhəsiz. Amma təzyiq göstərmək onlara, daimi pres altında saxlamaq, bu da düzgündür. Çox vaxt valideynlər nə edirlər? Öz həyata keçməmiş arzularını, uşaqların övladın üstündə realizə eləmək istəyirlər. Burada o övladın özünün hansı marağı, istedadı, qabiliyyəti var, o qalır arxa planda çox heyf ki. Mən Validə xanıma söz vermək istəyirəm. Validə xanım çox gözəl nümunəvi bir anadır. İstəyirəm ki, Validə xanım özü bir qədər açıqlama gətirsin ki, yaxşı ana olmaq anlayışı nədir və öz övladının üzərində yaxşı ana olaraq necə sübut edib özünü? Bilirsiniz, indicə Zümrüt xanım danışır, Elmir danışır. Mən qulağa asıram və öz həyatım gözüm qabağına gəldi. 18 il mənim evladım olmayıb. Və 18 il mən fikirləşmişəm. Evladım olanda mən əvvəlcə necəyə baxaram ona, nəyi dizdirərəm, nə geyindirərəm. Bax, belə bu fikirlərlə yaşaya-yaşaya və bir gün oldu. Və bilirsiniz, müşfiq anadan, əvvəlcə abuhim oldu, sağlam idi. Sonra müşfiq anadan olanda mən əllərimi yuxarı qaldırdım, dedim, şükür Allahım. Belə də olsa, yenə var. Və bütün fikrimi, o fikirlər tamamilə pozuldu. Yəni, mən necə geyindirəcəkdim, necə yedizdirəcəkdim. Sadəcə bir fikir oldu. Mən müşfiqi necə qaldırım. Yəni, o öz qardaşına da... Fiziki bir qədər fərqli idi. Yəni, qardaşına da yük olmasın, heç kimə. İnsan kimi, adi bir uşaqlar kimi yaşaya bilsin. Mən də adi, bütün valideynlər kimi istərdim uşağım tərbiyəli olsun, oxusun, yəni akademikdə olsun. Bu bütün analarda, istərdim ki, bütün analarda var. Ana hər bir uşağını qəbul eləməlidir. Əgər sən ana olaraq eybəcər uşağı, əlilliyi olan uşağı, gözəlvi, qəşəngimi qəbul eləməyəcəksənsə, qonşu da onu qəbul eləməyəcək. Yəni, küçədəki keçən uşaq, insanlar da onu qəbul eləməyəcək. Sən ana onu qəbul eləməlisən. Və çox evsizlər olsun ki, bizdə də var, dünyanın hər yerində də var ki, bizim uşaqlarımızı qəbul, hətta sağlam uşaqlarda qəbul eləməyən analar var. Validə xanım, siz övladınızın digər uşaqlardan fərqlənməməsi üçün, bax, biz danışdıq ki, indi bir ana olaraq neçə istiqamətdə öz uşaqını tərbiyə etməlidir, onun üzərində işləməlidir, həm intellektual baxımdan, həm mənəvi tərəfdən, həm dost olmalıdır və s. Siz başqa uşaqlardan, yəni fərqlənməsin deyə övladınız, siz nələr verməyə çalışdınız övladınıza? Amma mən bütün işlərimi attım kənara qoydum, biz tək mən yox, həyat yoldaşımda gücümüzü verdik müşriqə. Mən hətta masaj kurslarına can getdim, inanırsınız. Yəni, həkim oldum. Müşviqim Səbuhi kimi, böyük oğlum kimi tərbiyə elədim. Yəni, böyütdüm. Mən onun əlilliyini görmədim. Mən onu qaşıqda tutmağa öyrətdim, çaşqada tutmağa öyrətdim.
məktəbə də hazırlaşdırdım və 4 il mən onu məktəbə apardım, qucağımda. Yəni Müşfiq ayaqdan əlilliyi olan uşaqdır, gəzmir. 4 il bu uşaq sinifə getdi. Sonra uşu böyüdükcə qucağıma yani ağır idi və mənə dedilər ki, buna evdə təhsil lazımdır. Evdə təhsildən də imtina etmədim, çünki bu uşaq təhsil almalıydı. Üzr istəyirəm, daxil edirəm. Siz bu sualı Validə xanımdan çox məndən soruşun. Çünki elə həyat elə gətirdi ki, mən onların ailəsini uzun müddətdir, çox yaxından bir ev əhli kimi tanıyası olmuşdum və bundan çox sevinirəm. Nə bilim, valla onu bəlkə də özü təvazu eləyir. Demir, bilirsiniz, elə ona görə də sizin bu sualı və Validə xanımın danışığını sizdən fərqli olaraq mən daha emosional qəbul edirəm. Bilirsiniz, Validə xanım təkcə öz müşfiqinə yox, çox müşfiqlərə ana oldu və çox Validə xanımlara örnək oldu. Və bayaq siz dediyiniz ki, o istiqamətlər ki var, bilirsiniz, bəlkə də heç o adi evladı olan bir anaların düşünmədiyi qədər onu düşündü və yaşamadığı qədər təbliğ elədi cəmiyyətimizə. Bizim bir sürətimiz var. Təklif edərdim ki, həmin sürətimizi birlikdə izləyək, sonra söhbətimizi davam etdirərik. Uşaqların düzgün və sağlam böyümələri və tərbiyə olunmaları üçün son illərdə uşaq tərbiyə sisteminə uşaq inkişafı üzrə daha bir sahə əlavə olunub. Yaxşı valideyn olmaq istəyən hər kəs bu sahədən xəbərdar olmalıdır. Hər bir valideyn ilk növbədə yaxşı valideyn olmaq üçün bütün uşağın ehtiyacları haqqında ətraflı bilməlidir. Yəni, hər bir, bildiyimiz kimi hal-hazırda, dünyada uşaqlıq dövrünü 3 hissəyə bölürlər. Erkən uşaqlıq, orta uşaqlıq və yeniyetməlik. Bu dövrün hərəsinin özünün ehtiyacları var. Hər bir növrün özünün ehtiyacları var və bunu bilərəkdən valideynlər uşaqlarına yanaşmalıdırlar. Bunu bilərəkdən uşaqların ehtiyaclarını ödəməlidirlər. Belə bir məsəl deyərdim, bir misal deyərdim. Deyirlər ki, pis uşaq yoxdur, sadəcə olaraq bacarıqsız valideynlər var. Bu nə deməkdir? Yəni, o bacarıqsız valideynlər yenə də uşaqların inkişafı haqqında, ehtiyacları haqqında məlumatları olmur və yanlış yanaşmalar da uşaqlarına tərbiyə etməyə çalışırlar. Hər bir valideyn yaxşı övlad tərbiyə etmək üçün uşağın inkişaf mərhələlərindən xəbərdar olmalı və sistemli şəkildə onun üzərində çalışmalıdır. İstəyərdim ki, bütün valideynlərimiz bilsinlər ki, uşağın 5 inkişaf sahəsi var. Bu, fiziyolojidir, təbii onun fiziki böyüməsidir, sosial inkişaf sahəsidir, idraki inkişaf sahəsidir, emosional inkişaf sahəsi və nitq dilinin inkişafıdır. Və bunların hər biri ilə xüsusi olaraq məşğul olmaq lazımdır və hər birinin yaş mərhələlərinə görə ehtiyaclarını və yaxud da belə deyək, normal davranışlarını bilmək lazımdır ki, uşaqlarda bunun normal, bu sahələrin, ümumiyyətlə, uşağımızın inkişafının normal getməsini izləyə bilək. Yəni, biz normanı bilmədən anormalı müəyyən edə bilməliyik. Məsəl üçün, biz bilməliyik ki, 2 yaşında, 3 yaşında uşaq bu 5 sahə üzrə nələri edir? Necə davranır, necə fikirləşir, necə ünsiyyətdə olur. Biz bu normanı bildikdən sonra artıq uşağımızda bunu görməyəndə biz valideyn kimi artıq təlaş keçirtməliyik, onun üzərində işləməliyik ki, biz bu sahəni necə uşağımızda düzəldə bilərik. Yəni, yaxşı valideyn olmaq sevgi ilə yanaşı, təbii ki, sevgi bütün tərbiyənin bünövrəsində durur. Yəni, sevgisiz tərbiyə o yanlış tərbiyədir. Sevgi ilə yanaşı bilik də lazımdır. Yəni, həm uşaq İnkişafı sahəsində uşağın, məsəl üçün, düzgün qidalanması, alimlər qeyd edirlər ki, hal-hazırda qida uşağın idrakinin inkişafında önəmli rol oynayır. Məsəl üçün, yaxşı qidalanmayan uşaq məktəbdə yaxşı intellektual göstəriciləri göstərə bilmir. Yaxşı qidalanmaq nədir? Yəni, düzgün qidalanmaq, hər şeyi yedizdirmək yox. Uşağa nəyi vaxtında, hansı yaşında, saat neçədə belə deyək, necə yeməlidir? Bax, bunu mütləq bilməlidirlər valideynlərimiz. Bəzən valideynlər kiçik yaşlı uşaqlardan yaşına uyğun olmayan davranış tələb edirlər. Amma valideynlər bilməlidirlər ki, bu yaşda olan uşaqlar onların tələblərini yerinə yetirməyə qadir deyirlər. 2 yaşında uşaqlar dünyanı artıq özləri öyrənməyə başlayırlar. Məsəl üçün, hamının evində yəqin ki, uşaq var, görür, o yaşda uşaq dolabçaları açır və oradan hər şeyi çıxardır. Çünki onun üçün maraqlıdır, hər şeyi qutuları açır, hər şeylə maraqlanır. Həmin dövrdə biz adətən biz neynirik, çalışırıq bunun qarşısına alaq. Heç nə əl vurma, hər şeyi bağlayırıq, olmaz, onu çıxartma.
Bu düzgün deyil. Əksinə imkan vermək lazımdır ki, uşaqlar mümkün qədər uşaq araşdırsın, çıxartsın, töksün, oynasın. Çünki hər şey onun üçündür. Biz evimizi uşağa görə yox, daha doğrusu uşağı evimizə uyğunlaşdırmaq yox, evimizi uşağa uyğunlaşdırmaq lazımdır. Təbii ki, belə şəraitlər yaradanda ilk növbədə də nəzərə almaq, təhlükəsizlik uşağı nəzərə almaq lazımdır. Yəni, ona təhlükə törədən amilləri, əşyaları ortadan götürmək lazımdır. Qadının təhsili olub-olmaması nə qədər önəmlidir bir övladın həyatında? Bilirsiniz, əlbəttə elə təhsilli analar var ki, onların tərbiyə elədiyi uşaqlar, bilirsiniz, bunda bir yenə də düstur ola bilməz. Eyni zamanda mən şahidəm ki, elə ananı da görmüşəm ki, uşağını uğutdurub, məsələn, bizim Bülbül adına orta ixtisas musiqi məktəbində musiqi aləti olmadan bu uşaq gündə gedib orada 3-4 saat, məsələn, biz instrument də var, mənim hətta rayal da var evimdə, amma mən öz qızıma musiqi savadı verə bilmədim ki, bilmədim. Amma bu ana çox böyük, deyək ki, təmkini onun hesabına, onun dözümü hesabına. Bax, o qızını oxutdurdu, saatlarla getdi orada, məşğul oldu, axşamlar, heç kəs olmayan da məktəbdə. Yəni, əlbəttə, burada müxtəlif olar, amma əlbəttə, ananın müəyyən səviyyəsi, onun maraq dairəsi, dünya görüşü, bu da vacibdir. Mən valide xanım kimi valideynləri doğrudan da alqışlayıram, çünki onlar bəlkə də öz imkanlarından bir az da artıq. Nəyisə edirlər öz oğlanlar üçün. Və mən çox sevinirəm ki, məsələn, onun övladlarının tərbiyəsində sənətin də rolu çox böyükdür, teatr və s. Bu, olduqca vacib məqamlardır. O valideyn ki, uşağı əlindən tutur, aparır bir sərgiyə, aparır harası bir mədəni tədbirə. İndi biz deyə bilərlər ki, bu maddi çətinliklər və s. İnanın ki, elə şeylər var ki, bugün elə imkanlar var ki, harici dildə öyrətmək olar uşağa və s. Amma bunu da eləmirlər. Ona görə mən valide xanımın timsalında, bax, Azərbaycan valideynlərini səsləyirəm ki, bax, biz uşaqlarına diqqətli olsunlar, bilirsiniz. Elə belə tək şey yedirtməklə deyil onları, geyindirməklə deyil, eləmi? Onların, bax, bu mənəvi dünyasını da zənginləşdirmək gərəkdir və burada ananın çox böyük rolu var. Bəzən bir ailədən, deyək ki, müxtəlif xarakterli, müxtəlif, belə deyək də, tərbiyəli, deyə bilək, uşaqlar çıxır, əxlaqlı, bəli, uşaqlar çıxır. Doğrudan böyük bir sirdir, eləmi sevindirəmdə. Bax, mən həmişə, bax, buna məhdəl qalmışam, bəlkə bizim indi psixanalitik bunu bizə izah elədi. Bir ailədən görürsən ki, belə nümunəvi bir insan da çıxa bilər. Eyni zamanda, nə bilim, qüsurlu və s. Bax, bu mənim üçün həmişə bir sir olaraq qalıb deyib. Bilirsiniz, çox vaxt doğru valideynlər gəlib deyirlər ki, evdə 3 uşaq böyüdürük, 4 uşaq, 2 uşaq, hamısına deyir, bax, eyni tərbiyəni veririk, eyni, heç birinə nədəsə kəsir vermirik də, təhsilə eyni yanaşırıq, eyni hədiyəni alırıq, eyni paltar, eyni yemək ki, bunlar arasında fərq hiss eləməsinlər. Niyə görə biri belə olur, biri başqa cürə? Və elə bilirsiniz, əslində elə onlar sualın cavabını öz dedikləri sualın içində qoyublar. O eyni yanaşma tərzi, eynilik olmamalıdır. Birinci uşaq evin ilkidir. Ona bir tamam başqa cür yanaşma. O uşaqsız bir evə gəlibdir. İkinci uşaq gələndə artıq bu evdə bir uşaq var. Burada artıq hansısa bir rəqabət var, burada artıq hansısa nələrsə başqa o sualtı daşlar gizlənibdir. Ya evin son beşi, ona tamam fərqli yanaşmaq lazımdır. Əslində, bu, eynilik, çünki insan, uşaq çox bahalı bir oyuncaq deyil, uşaq çox gözəl bir əyləncə vasitəsi deyil, uşaq bir şəxsiyyətdir. Və hər bir şəxsiyyət individuumdur və ona fərdi yanaşma lazımdır. Və əslində, bax, axsamaq oradan başlayır. Problemin deyilə kökü bərkə də oradan gəlir. Yəqin ki, bu zaman uşağın xarakterində nəzər almalıdır valideynlər, elə deyil? Təbii, temperament, xarakter, amma mən sizə bir şey deyim ki, xarakter elə bir xüsusiyyətdir ki, o dəyişə bilən bir xüsusiyyətdir. O daha çox temperamentdir və bilirsiniz, mən demirəm ki, hər şeyi ölçüb biçmək. İnsan həyatda hər şeyi proqramlaşdıranda, hər şeyi planlaşdıranda, hər şeyi hesablayanda bir də görürük ki, elə həyatın özünü unuduruq, hissləri itiririk, həyat gəlib keçirir. Yox, sadəcə oraq, amma müəyyən bir nəzərət olmalıdır ki, baxın, analar bunu bərkədə hamıdan praktikada lap yaxşı bilir. Və deyir ki, mən bilirəm ki, bu yeməyin filan
yerini yemir. Ona görə də mən o birisindən gizlin buna başqa bir şey verirəm. Yəni bu tənzimləmək qabiliyyəti və bu da inanın mənə ki, çox heyf ki, təhsillə əldə olunacaq bir məsələ deyil. Bayaq hər iki xanım çox gözəl vurğuladı ki, biri var savad, savad çox gözəl bir şeydir, çox vacib bir şeydir. Əlxüsus bizim dövrümüzdə qız üçün daha çox vacib, nəinki oğlan üçün. Gəlin bunu da deyək biz. Amma bundan əlavə bilirsinizmi? Belə bir anlaşılır ağıl, hansısa ki, nə psixologiyada, nə psixiatriyada, nə psixanalizdə bunun tərifini tapa bilmirlər. Valide xanım yəqin bir qədər təvazökarlıq eləyir. Əslində tamaşaçılarım üçün bir qədər ətraflı danışmaq istəyirəm ki, Valide xanım öz bir qədər fiziki baxımdan qüsurlu övladı üçün çox şeylər eləyib. Yəni hətta həkim olmağa çalışıb, onun dostu olub, müəllimi olub. Yəni bir ana öz övladı üçün nə qədər eləyə bilərsə, ondan da artığını Valide xanım eləyib. Ona görə yəqin belə xanımlar baxırlar və Valide xanımdan bildiyimə görə həyatda da ondan nümunə götürənlər çoxdur. Çünki özü əlil uşaqlara yardım cəmiyyətinin sədridir. Nə məsləhət görürsüz siz baxın Valide xanım belə analara? Yəni bilirəm ki belə övladı olan anaların çoxsu yəqin depressiyada olurlar. Hı. Uzun müddət özlərinə gələ bilmirlər. Bunu barışa bilmirlər bu faktla. Nə məsləhət görürsüz? Yəni təskinlik demirəm, amma real addımlar siz atmışsınız. Yəni bir praktik bir bu mənada praktikası olan örnek. Bir ana kimi, örnək kimi bəli məsləhətlərinizi bəlkə ehtiyacı var bu anda bizə baxan belə anaların. Əslində məsləhətim, birinci məsləhətim odur ki, əgər belə bir evladı olan ailə varsa, həqiqətən depressiya düşmək lazım deyil. Sadəcə var indi Respublika üzrə QHT-lər ki, bu işlə məşğuldur. Sadəcə telefonu qaldırıb, nömrəni yığıb, bizi ilə danışmaq lazımdır. Yəni, bu artıq psixoloji yardım bəl, var. Aha. Bəl. İkinci növbədə, bilirsiniz, ailədə ana onu qəbul eləyir, ata qəbul eləyir, qıraqdakilər onu qəbul eləmir. Yəni, bu ailədə qaynana da var, qaynata da var, ana da. Ailənin digər üzvləri çətinliyi çəkir qəbul etməkdən. Və ona görə də tək ana ilə, ata ilə yox, ailənin özü ilə də danışmaq lazımdır. Yəni, onun çıxış yollarını da onlara başa salmaq lazımdır ki, bu bir problem deyil. Olub belə bir ailədə uşaq, nə olsun olub, Allahın verdiyi paydır. Aha, yəni ana eyni zamanda, ananın üzərində düşən vəzifədən birdir, güclü olmaqdır. Mütləq, mütləq. Yenə də deyirəm, əgər ana uşağını qəbul eləməyəcəksə, heç kəs onu qəbul eləməyəcək. Sevinç xanım, bir cəhət də var ki, razılaşarsınız məndən, o münasibətlərdə heç cür bu saxtakarlıq, bu olmamalıdır. Musiqidə bir söz var, ifadə var, xaric not. Bax, o falş. O olmamalıdır. Bax, uşaq onu sezəndə ki, sən hardasa bax, bu saxtakar özü aparırsan, riyakarlıq eləyirsən və s. Bu tamam o yaradılan, qurulan körpünü bir saniyədə uçurda bilər. Bax, mən hiss edirəm ki, bizim bu valideynimiz, anamız doğrudan da uşaqlarla bax, belə bir münasibət qurmuşdu. Yəni, dost zad öz yerində, dostluqda da ola bilər saxtakarlıq. Amma bax, bu intonasiya tapı, bir düzgün, dürüst, səmimi intonasiya, bu çox vacib məsələdir. Əslində, ailənin özü saxtakarlıq olmamalıdır. Heç uşaq yox. Ailə saxta yaradılırsa, ya saxtakarlıq varsa, heç o ailə olmasa yaxşıdır. Belə başa düşdüm ki, doğrudan da mükəmməl, yaxşı, ideal bir ana olmaq çox çətindir və onun dəqiq düsturunu vermək də çox çətindir. Sadəcə olaraq bəzi məsləhətlər vermək olar, bəzi peşəkar məsləhətlər vermək olar, bəzi bir yek, örnək bəli analardan praktik belə deyək də məsləhətlər götürmək olar. Amma hər halda hər bir ana istəyir ki, onun yaxşı, tərbiyəli, necə deyərlər, əsl şəxsiyyət bir evladı olsun və bu işdə hər bir anaya arzusunun gerçək olmasını, real olmasını arzulayırıq. Sizə təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Çox sağ olun deyirik. Çox bir sağ olun, əziz olasınız. Və söz istəyirik ki, bu anda musiqiyə verək. Shadows smile.
is just once to see you in the light, but you hide behind the color of the night. Please come out from the color of.